Mən Aslan Ahed Nəzərov, Şaban rayonunun Taxtara kəndində yaşayıram. 38 ildir bu kənddə yaşayıram. Uşaqlığımda bu kənddə olub. Sovet vaxtında bu göl, Burdara gölü, yəni bizim əraziyə məxsusdur. Çaydan su vurulurdu, buradan nasoslarla bizim tarlaçılığa su verilirdi. Su verilirdi. Ondan sonra safxoz dağılandan sonra bizim mal heyvanımız taxtalarda, bütün dövlət bilir bunu ki, su problemi yaşanılır. Mal heyvanımız yayda gəlib buradan su istəyir. Neçə illərdir kanala, 6-7 ildir kanala ərzini müraciət eləmişik ki, bizim bu gölə su verin, su vermir. Amma halbuki hal-hazırda bu sahibkar üçün su verir. Bizdə də bu gölün yaranması, yığılması, mal heyvanımızın su içməsi qar sularından yığılır. Qışda yağılan qar sularından, yağış sularından yığılır, qabağı bağlıdır. Heç bir yerə su gedmir. Gedmir deyəni yığılır su. Mal heyvanımızı yayda məcburiyyət qarşısında bu iyi verən sudan su edirirdik. Ne bir dənə sahibkar gəlib, Taxtalar bələdiyyəsi başda olmaqla, Məhəmməd Ağarzeyev, müsahibi Aslan Mübariz başda olmaqla, Xosrov müəllim, icra nümayəndəsi başda olmaqla yalan məlumatlar verirlər yuxarı ki, iclas keçirildi, şey keçirildi, iclas keçirildi kənddə. Torpağı yağıb həmin bu qurdara gölünün. Torpaq sahəsinin nəticəsinin sənədi ilə təyinatı, mal təsərrüfatının, kənd təsərrüfatlarının istifadəsi məqsədi ilə. İstifadəsi məqsədini satılır. Amma hal-hazırda bizim gölü satıblar. Sputnikdən vurub bizim gölü satıblar. Ümumi istifadə edilənimiz nohurdur bu. Sizdən xahiş edirik. Şəxsən cənab prezidentimizdən, İlham Əliyevdən xahiş edirik. Bizim səsimizdə səs versin. Gələ bilmirik bura. Gəlirik malımızı, heyvanımızı qırırıq. Və indi bir dəqiqə hal-hazırda malımız, heyvanımız bura gələ bilmir. Gəldik, polis bizi göstəriş verdi. Zəng edirlər, bizi şantaj edirlər, şöbəyi verirlər. Polis bizi aparır. Keçən ayın 8-i polisi 102 xidmətinə zəng eləmişəm. Bugünə qədər bir məlumatı yoxdur. Ki versin verik şeyə, məhkəməyə, dövlət məhkəməsinə ləğv elətdirək, xitam verdirək. Cəmaat nə bir, indi düzdür, tək gəlmişəm bura, tək neş gəlmişəm, kəndin içində çıxıb çəkiliş eləcəyik. Gəlirik, bura verirlər 102-yə, 102 xidmətinə zəng eləyir, aparırlar polisə, vaxtı uzadırlar ki sənəd yıxsınlar, sənəd seyirsin. Bu göldə balıqçılıq sənayesidir. Fakt hal-hazırda lotkası görünür, xala deyin ki, otağı, işığı, azar işıqdan Leyv ışıq çəkmişdi, dünən yox sıragin gəlib tutduq. Regionalına gəldi, xasimaz tutdu. Tutdu. Sonra ekologiyanı çağırmışam, ekologiya girir, kim gəlir bulanın yanına aidiyyəti orqanlardan? Gəlir, girir balaca otağa, nə danışır, nə danışmır, sonra cəmaatın əleyhinə danışır, çıxıb gedir bu yana. Aslan onumuna Həzrət Qulu qızı. 1964-cü ildə Dağbaşı kəndində anadan olmuşam. Yaşım həddi buluğa çatandan sonra texnikum qutarıb, bu kənddə bir qadir agronom işləmişəm. 1-2-3 il, aylıq orandan sonra klub müdürü işləmişəm. 12 ildir klub müdürü işləmişəm. İstədiyim vaxtda belə bir şəraitə rast gəlməmişəm. 2-3 ildir biz düşmüşük bir böhrana, bir bəlaya. Bundan qabaq da bələdiyyə olub burada. Bələdiyyə hər şey yaratmışdı bizim üçün bundanki qabaqki bələdiyyə. Qəşəng şehit bulağı düzəltmişdi, qəşəng kəndə şərait qurmuşdu. Bir əkinə yanğın düşən kimi tez cəmaatı yığıb, onun sözünə qulaq asıb hamısı gedib gəlib olurdu elə şeylərə. İndi yoxdur, bala, amma bu, yoxdur. Saat 11-i gözləri bələdiyyənin kənd səvəti. Ki, saat 11 olsun qaçaq evimizə. İş yoxdur, kənddə cəmaat ölür. Bəlkə əgər gəndab olmasın, qobu sahələri olmasın, bu cəmaat acından ölər. Ona görə cəmaat yoxdur kəndin içində. Bir iki dənə qotur motor qalır, mənə görə xəstə xüsusda qalır bu kəndin içində. Hamısı çıxıb qobaya gedir ki, 12 manat, 13 manat işləyirlər. Yaxşı kənd səvəti olsun, yaxşı bələdiyyə olsun. İş düzəldər cəmaat üçün işləyər. Bu kanalları bizim yanımızdan keçir. Vaxtında bu kanalı çəkəndə dedilər, bu kəndi su çəkiləcək. Onu da eləmədilər. Onu da eləmədi. İləyən oğul lazımdır buna. Bir iki dənə gözcəhildir. Bunlar da durur ayağa ki, nəsə yarada onu da tez polis çağırırlar. Tez icraya zəng edirlər ki, vay, bu kənddə gözcəhildir kim yaşamasın. Bu kənddə biz yaşayacaq. Kənd səviyyəti rayondan gəlir. Bələdiyyə asasının evi burada, özü rayonda yaşayır. Bu kəndə baxmırlar, bala mı? Təmiz baxmırlar, hamısı rayondan gələndir. Hə? Hələ nohur, o nohur mən briqadir olmuş işləmişəm burada. Bir nömrəli briqadir olmuşam. 1984-cü ildə Quba Texnikumunda oxuyub, məni buranın safxoz direktoru Əliyev Hüseyn müəllim məni oxuyub briqadir qoydu. Briqadir qız qaçırdı, özündən yaşlı kiçik qızı. Məni götürüb briqadir qoydu. Avqust ayının 8-də mən briqadir işləmişəm bu kənddə. O nohura biz çaydan su vururduq. O nohurdan su gəlirdi, bostanlar idi, bu soğan sahələri idi, soğan sahələrini sulayırdı. İndi o nohuru satıblar, bala, amma xəbərsiz, bu pullar ciblərə gedib, bu kəndi xərcləsə edilər suyuna, yoluna, yaxşı bir zavod, bir fabrik, bir soğan sahəsi, üzüm sahəsi yetişsizsə yaxşı olardı. İndi onu eləmirlər, bala, amma o pullar hamısı ciblərə gedib. O gün çaydan keçəndə
Düzbizdən gələni görmüşəm ki, oraları çəpərləyirlər, oraları səhmana salırlar. Kim satır bunu? Mənə də dərs gəlir də, mən də oğluma, cahillərə deyirəm, ah, bala, bugün bu torpağı satırlar. Səhər arvadlarımızın adı bu kənd səbətindədir də, o çoxda. Bir də görəcəksən ki, arvadı gəlib gəlini apardılar, nə şaparırsan kənd səbətinə, bələdiyə satın bunları. Bizim bu cavanların əlindən kişiliklərini alıblar. Yoxdur da bu adam nə bələdiyə işləyir, nə kənd səbəti işləyir. Çıxsın desin ki, işləyirəm, cavabını versin mənə. Şeyə çıxa bilmirəm, adı nədir? Pensiyaya çıxa bilmirəm. O da yoxdur. Oğlunun əlinə baxıram, qızın əlinə baxıram, onun əlinə baxıram. Yaxşı bir şərait olsun, yüngül iş olsun, mən də gedib haylanıb gələrəm də. Beş adamı vəkili. Hə. Bulaqlardır ki, yoxdur da bu subdə, bax budur balayma. Saat indi 11-də, 12-də su vuracaqlar. Bitki tutacaqlar, qutardı getdi. Sənlərə su vururlar, su da tam gəlmir. Rayon da baxmır, su idarəsi baxmır. Kimə söz deyirsən, deyir bugün olacaq. Yox, səhər olacaq. Yoxdur balayma, su yoxdur, çətindir vəziyyət, çox çətindir. 100 ton su vururkən də onun da ki, kimin evinə yaxın doşanaqlar? Hə, deyir 100 ton su vurur. 10 dənə krant var, 19 dənə krant var bu kənddə. Kimin evinə yaxındır? Basır şılanqı, doldurur hovuzunu, bax, qalanlar qalır qa. Mən saat 3-də, 4-də, 60 yaşında arvad gəlib bulaqda, yanına bu da yürüdür, bulağı çəkmədiniz. Ha, bulağı da çəkin. Şehidinə birinci Qarabağ müharibəsinin şehidinə qoyan qiymət budur. İkinci Qarabağçı orada şehid olub, oğlan sahil Aslanov. Deyir ki, mən düzəltmişəm bələdiyə. Kənd səbəti. Yalançı Allah qənim olsun. Ata öz oğlunu adını ucaltmaq üçün kəndin içində öz cibinin xərcindən xərcləyib. Ağagülov Nail Fikrətoğlu 1983-cü ildə Dağbüzdü kəndində doğulmuşam. Hal-hazırda burada yaşayıram. Şikayətim, yəni, nümayəndəmin Sosrov müəllimdəndir. Bələdiyyəmiz Məhəmməddəndir. Yəni, bu insanlar əlbir olub bizim kəndimizi nə var, yur, nə bilim, örür, nohur, bir qıraqdan satırlar. Yəni, cəmaatla iclas olmadan, üzvlərlə iclas olmadan. Yəni, o nohuru satıblar, müqavilə bağlayırlar. Yəni, burada heç bələdiyyənin bir qərarı yoxdur. Bizə göstərə bilmir qərarı. Çünki burada cəmaatla görüş olmayıb. Üzvlər bir-biri ilə üzləşəndə bir-birini tanımır. Üzvlər bir-birini tanımır. Üzvlər çoxu müəllim işləyir. Biri Sumqayıtdan həm dönər satır. Biri həm bunların yəni elə adları var vərəqdə, özləri yoxdurlar. Qeyri-qanunlu satırlar torpaqlarımızı. 2012-ci ildə bir müqavilə bağlanıb, nohur satılıb. Bu vaxta kimi biz bilməmişik. Çünki yəni istifadə olunmayıb. İndi bizim 76-cı ildən vurulan su nohuru, o vaxtı bostanlar üçün su nohuru vurulmuşdu. Onu götürüb çəpərləyiblər, Abbas adlı şəxs. Yəqin ki, indi görmüsünüz, görəcəksiniz. Bu adam deyir ki, burada mənəm Bağdatda körfə. Get kimə deyirsən de. Üç dəfə icra hakimi şəxsən bizi, mənə Nahidi tanıyır. Çünki bu kənd üçün çox işlər görmüşük biz. Üç dəfə getmişəm, orada mani olurlar. Xosrov müəllim belə yekitli bir gülüşü də var, belə mundarcasına da. Mənə deyir ki, məndən şikayət eləyirdin. Gülə-gülə də, indi görün başçıya bata biləcəksən, yoxsa batmayacaqsan. Mən onu söz vermişəm ki, o başçıya da, yəni öz sözümü de. Məni qoymurlar, 3 həftə getmişəm, məni başçı ilə görüşdürmürlər. İndi mən prezident aparatına gedəcəm ki, şəxsən məni başçı ilə görüşdürmürlər. Abbas adlı şəxs deyir ki, get kimə deyirsən de, bunu mənə başçı verib, mən başçının işçiyəm, başçı üçün işləyəm. Ümumiyyətlə, bu gölün çəpərlənməyi kənddən çətinliklər yaradır, danışa bilərsiniz? Bu, o göl bizim ümumi istifadədə olan su nohurumuzdur. Yağışlardan, qardan, nə bilim, orada bir iki üç dənə acı bulaqlar var, onların suyundan yığılırdı. İndi bunlar, biz 12 il müraciət elədik, Ərdənə, nə bilim, yalvardıq başçıya, kənd səviyyətinə, Məhəmmədə, bizə o kanaldan su vermədilər. Dedilər ki, vermirlər. İndi gəlib həmən şəhər, iki dənə 100 millimetrlik torba qoyub oraya, buraxıb suyu oraya, çəpərləyib. Xahiş, belə də xahiş elədi ki, heç onu saxlayırsan, çəpər eləmə, bizim malımız oradan su içir. Kimə nə deyirsən? Özləri öz bildiklərini eləyir, get kimə deyir. Düşüblər qapı-qapı, 38 adam qol çəkib. Yəni, cəmaat da o nohurun çəpərlənməsinə görə. Düşüblər qapı-qapı, həmən adamlara hədə-qorxu gəlirlər ki, sizi tuturacaq, siz nəhaq qol çəkmişsiniz, siz belə öyrək. Hə, mənə də dedilər onu. Mənim bir sözüm var. O nohura pul ödəyən torpaq satılır ki, bələdiyyə öz büdcəsini düzəltməyə görə. O torpağı alan məndən artıq oğlan deyil, şəxsən mən özümdə. O, ayına 100, ilinə 100 manat pul ödənilir. Onu mən də ödəyərəm. Onu alan bizdən artıq deyil ki, niyə görə bizə Məhəmməd şərait yaratmır? Çalışırlar ki, qırağdakilər gəlib burada nəsə görsünlər. Öz maddi maraqlarını ondan, o şeydən əlavə, yəni
simetadan əlavə 20.000, 10.000, 15.000 pul alırlar ona görə. Versin də mənə, mən alıram. Demək ki, mənə təklif elə, mən alıram. O cəmaatım alsın da. Biz xahiş edirik ki, o çəpər oradan sökülsün. Bizə bu lazımdır. Ki, mal heyvan, mən mal heyvanımı qoymuşam satdığa. 13 baş malım var, qoymuşam satdığa. Yoxdur. Su mümkün deyil bu kənddə. Biz də bu kənddə mal heyvanla dolanırıq da. Başqa bir işimiz yoxdur. Çaskov gəlmişdi bura, çağırmışlar, gəlmişdi. Çaskovun gözünün qabağında mallar deyə o krantı yalıyırdı turbanı, suzundan. Ora qoymurlar geçsin daha, gedəni qorurlar. Bir yandan da atdılar çəpəri, vabşəm gedə bilmirlər. Bizim malımız bir oradan su içirdi də, başqa yerdən su içmirdi axı. Qorum sular tökülürdü, qışda yığılırdı su ora, yayda mal gedib içirdi. İndi aparıb peyin də töküb suyun içinə, çəpəri də çəkib. Vabşəm yaxın düşmək olmur. Mən balıq saxlayam. Yaxşıdan balıq saxla dolan, biz malımızı da sataq qırlaq ağacından. Hələ ki, olmur axı. Yəni, gələcəyim yoxdur. Adamlar burada nə qədər işləsə, almısan, yaxşı eləmişsən, lab almısan. Çəpəri çəkmə də, heç olmasa, o malım, bizim də malımız, sən də istifadə elə, biz də eləyək. Birincisi, nahaq almışsan. Nahaq satmışsan. Çünki bizim də dediyi kimi də, biz özümüz alıb, özümüz istifadə eləyərdik, hə? Satmışsan çəpərləmə, o bizim də malını istifadə eləsin. Yəni, bulaqlar çəkilib bizim üçün burada. Günə 100 ton göy bizim üçün su vururlar. Aldadırlar, vurmurlar. Bir saat gəlir su, bir saat. Kimə yaxındır, kimə yaxındır? Çəkiblər öz baseynalarını, kimindir rüşvət verib, həmən adamların baseynalarını yanında qoyublar bulağı. Deyə, biri də oradadır. Su gələn kimi doldururlar baseynalarını, bir-birlərinə zəng etməklə ki, suyu bıraxıram, doldururlar baseynalarını. Qutarır. Yəni, təzdən qayıdım köynə məsələyə, o noxur məsələsində. Biz ora fırlana bilmirik. İyulun 8-dən bəlkə bir məni 15 kərəm aparıb içəri salıblar. Deyir, mənə deyirlər ki, ora fırlanma. Halbuki bu qərarı yəqin ki, hakim verməlidir məhkəmə. Mən öz yerimə, öz malımı otara bilmirəm. Mən ora gedirəm, Abbas adlı şəxs özünü təmizliyə çıxartmaq üçün götürür zəngilir 102-yə ki, mənim üstümə hücum çəkirirəm, neynir. Su aparıb salırlar içəri, təzdən oradan çıxarırlar. Yəni, bu su yanır bu cəmaat su üçün. Nuafər var orada. Şey. Nuafər adlı şəxs var. Suda işləyir, mühəndisdir. Deyir ki, deyir ki, mənim bu cəmaatdan acığım gəlir. Mənim əlimdə olsa, deyir, mənimlə olsa, bu cəmaata deyir, bir qram da su vermərəm. Biz nəyik, erməniyik və ya nəyik və ya? Bax, bu bulaq şehit bulağıdır. Neçə il bundan qabaq bunu birinci bələdiyyə düzəltdi. Əvvəl var idi. Elə bu oksipasonda deyildi. Birinci bələdiyyə düzəltdi bunu, aslan o vahid. Onu gördülər ki, vəzifəsindən gəlmiş istifadə elədilər ki, onu çıxartdılar işdən ki, sənin diplomun zadın yoxdur. Əncə dəhşət iş gördü kəmçün. Lab danışma mənə, qapı qonşudur. Əncə zat o iş gördü, bax bu nə qoydu, bunun üstündə biz palazı yurduq, hər şey eləyirdik də palazı, bütün kəndi qətir burada palazını yurduq, xalçasını yurduq. İndi ki, yoxdur bu bələdiyə ilə, bu bələdiyənin keçən qapısından, atasının qapısından suyu biz dağıtdıq. Bulaq bax budur da, indi gedirik bulağın üstünə balayım, bu şehit bulağıdır. Bu kənd bir dənə bu bulağa bağlıdır. Bu bulaq da gəlir Dağmizi kəndinin xırmı bulağından. Əsr içməli su budur. O birisi içir zəhər ağıdır da, özümüz xəstə, özümüz də zəhər ağı içirik, heç nə yoxdur. Əsr bu da bu bulaq budur. Bu da bizim bələdiyyəyə qoyduğumuz, şehidə qoyduğumuz bulaq, şehid adını veriblər. Bir bundan elə, keçənlər şikayət elədik, gəldilər, hə, yamış düzəltdilər. Bir şehid adını qoydular, orada qutardı getirdi. Bu da bax, bu zibil. Bunu nə bələdiyyə eləyir, nə kənsə ötəlir. 100 dəfələrlə şikayət eləmişik. Bu bələnçik bulaq olmaz. Bu kənd deyil, bu kəndə nə bələdiyyə baxır, nə kənsə ötə baxır. Heç kim baxır. Gəlin, mən saat 3-də gəlib deyanıram ki, o biri cavan gəlirlər, əli uşaqlıdırlar da. Yoxdur, bu bulağa baxmırlar. Bu bulağı yuxarıdan təmin. Bu mənim gəldiyim sudur da, bugün axşama qədər deyan, bu qabları doldurana qədər. Hə, gedirəm evə. Başım ağrıyır, şəkər adam qalxır şəkəri, uzan, istirahat eləyirəm, qiyamış, səhər bir də su qutarır, gəlir işləsir suları, təzədən gəl bu. Aslan Allahi, biz qurdara gönlü görə, qurdara gönlü görə, 25 ünvanı, məktub ünvanı, sakinlərin qolu imzası, şəxsiyyət vəsiqəsini biriydə. Ünvanın adı düzdür, cənab nazirin birinə görüşdə oldum. Azərbaycan Respublikası Ədliyyə Naziri Korrupsiyaya Qarşı Mübarizə Komitəsinin üzvü cənab Fərid Əhmədovun. Şəxsən mən özüm Aslan Ağa Qusar ayında qəbuluna çətinliklə olsa düşdüm, gedib qəbulunda oldum. Ədliyyənin
işçilərin durğuzda ayağa ki qaydasına qanunu qoyulsun. Sizdən xahiş edirəm, artıq da edirəm. Və bu şəxsən Xosrov mənim icra nümayəndəsinin nümayəndəliyi bu. Deyir gəl çəkilişdə iştirak elə gəlmir. Bələdiyyənin bütün işləri ötbası edir. Bizə ona verdiyimiz məlumatları rayon icra nümayəndəliyinə çatdırmır. Çatdırmır. Özünüz şəxsən şahid oldunuz bir dəfə ki, hal-hazırda şahid oldunuz ki, bələdiyyə yerində yoxdur. Bələdiyyə yerində yoxdur. Biz bələdiyyə axtarmırıq, tapa bilmirik. İcra nümayəndəsi olur olmağa. Bax bələn kimizdir otağında. Çölə çıxmır. Sizdən artıq da bizə xahiş edir. Başda olmaqla cənab prezidentimizdən İlham Əliyevdən xahiş edir ki, bizə əsas bax şəhid bulağıdır. Su idarəsidir. Su vermir, saatlarını verir. Növfər adını şəxs edir, mən bu cəmatdan xoşum gəlmir. Onlar əlimdə olsa onlara su vermərəm. Kimsən? O sözünə görə üzr hissətdim, çünki onu cəmatın qabağında çayçının içində. Kimsən sən bəgəm ki, bizə su vermirsən? Verib. Sayğacların kodları gəlib, sayğaclar gəlməyib. Durublar ki, 12 manatdan pul verin. Neyi verməliyik? Başda olmaqla da qurdarın oğlunu xahiş edirik, xahiş edirik. Həmin sərayətdə şəxs kimdir, pulu var, yoxdur, neyə? Biz pulu baxmırıq. Ümumi istifadədə olunan örüş sahamızdır, örüş ərazimizdir. Qurdarı gölü bizim öz gölümüzdür. 76-cı ildən fəaliyyətdədir. Xahiş edirik, həmin göl cəmatın istifadəsini qaytarılsın.